olmaq lazımdır. Təşəkkür edirəm. Fərux müəllim, əlavələriniz var? Bu əlavə bundan ibarət ki, ümumiyyətlə Avropa ölkələrində də məqsəd verilib, məzmun verilib, nəticə ondan tələb olunur. Bəli. Bu texnologiyanı müəllim özü seçməlidir. Onu balaca bir kağıza yazacaq, planşetə yazacaq, ya slayt hazırlayacaq. Bunu tamamilə sərbəstləşdirmək lazım. Müəllimlərin məktəbdə əl qolunu bağlayıblar. Əgər bunun 6 saat dərsi varsa, 6 saat yazana qədər, bunun ev işi var, başqa işlər də var. Bunun vaxtı qalmır. Nə rahat yatmağa, nə rahat dincəlməyə, nə məişət qayğıları var. Sonra gəlsin, nə verir o? Sadəcə olaraq bu inspektorlar, bu metodistlər gedirlər məktəbə, metodik yardım göstərməyə yox, sovetdən qalma yoxlamağa. Bürokratik məsələlər. Mən bürokratizm. Hanı sənin gündəliyin? Bəli. Hanı sənin gündəliyin? Yox, dərsi kurikulumdan keçirsən yoxsa yox. Bəli. Bir nəfər getmişdi, dedi hər gün gəlir bir yoxlama şey. Mən dedim ona dedim ki, mən dərs keçməyi bacarmıram. Sən metodistsən, gəlmirsən, zəhmət çək bir dərs keç, mən öyrət, mən dərs elə keçəcəm. Deyir birbaşa bizim məktəbdən qayıtışlayır. Yox, özü bilmədiyi şeyləri sual verir. Sən kurikulumu bilirsən, yox bilmirsən, sən düzgün deyil, sən işləməmişsən. Yəni bir sərbəstlik vermək lazım. Mən o məktəbdə işləmişəm, məktəb direktoru da olmuşam, o yazırdılar da, biz də yazırdı. Onun heç bir əhəmiyyəti yoxdur, heç dərs prosesi ondan istifadə edə eləmirsən. Qalaq-qalaq yazırsan, sonra da atırsan, çıxıb gedir.